Axşamınız xeyir olsun, dəyərli izləyicilər. Bir vacib xəbəri diqqətinizə çatdıracağım. Prezident İlham Əliyev əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Statinfo xəbər verir ki, əmək pensiyaları haqqında qanunun 8-ci maddəsini edilən yeni dəyişiklik uşaqlara görə güzəşli şərtlərlə pensiya hüququ olan şəxslərə də pensiyanın proaktiv təyin edilməsinə imkan yaradacaq. Yəni, pensiya yaş həddi 5 il azaldılacaq. Bu vaxta qədər 5 və daha çox uşaq olan şəxslərə güzəşli şərtlərlə pensiya təyinatı üçün qanunda həmin uşaqların 8 yaşına dək onlar tərəfindən tərbiyə etmə və böyütmə tələb olunurdu. Bu fakt da yalnız vətəndaşın təqdim etdiyi arayış əsasında təsdiq edilirdi. Yeni dəyişikliklə artıq bu tələb aradan qalxıb və bu pensiya növünün də proaktiv təyinatına artıq maneə qalmır. Eyni zamanda qanunun 8.1-ci maddəsində göstərilir ki, qadınlar öz uşaqlarından əlavə övladlığa və qəyyumluğa uşaq götürüb 8 yaşına dək tərbiyə etdikdə və uşaqların sayı öz uşaqları ilə birlikdə 5 və ya daha çox olduqda onların da 5 il erkən pensiya hüququ var. Yeni dəyişikliklə övladlığa və qəyyumluğa götürülən həmin uşaqların yalnız valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş uşaqlar olması şərti ilə bu hüquq yaranacaq. Həmçinin əlilliyi müəyyən edilmiş uşaq olan valideynlərlə yanaşı, əlilliyi müəyyən edilmiş uşağı 8 yaşına dək övladlığa və qəyyumluğa götürmüş şəxslərə də uşaqlara görə güzəşli şərtlərlə pensiya hüququ veriləcək. Bu da övladlığa və qəyyumluğa götürülməyə ehtiyacı olan müvafiq dövlət müəssisələrində yerləşdirilmiş uşaqların ailə qayğısı ilə əhatə olunmasını stimullaşdırmaq məqsədi daşıyır. Eləcə də bu vaxta qədər ana vəfat etdiyinə və ya valideynlik hüququndan məhrum edildiyinə yaxud ana ilə nikaha xitam verildiyinə görə 5 və daha çox uşağını və ya 50 müəyyən edilmiş uşağın növbəti nikah bağlamadan tək başına 8 yaşına dək böyüyən atalara 5 il erkən pensiyaya çıxmaq hüququ verilirdi. Yeni dəyişiklik həmin atalara artıq növbəti nikaha daxil olduqları halda bu hüququn şamil olunmasını nəzərdə tutur.